və beləcə. Start səslənir və Qəbələ komandası topu meydanı mərkəzinə oyuna daxil etdi. Görüş başladı. Baqali Dabo dərhal irəliləməyə çalışır, amma onun qarşısı kəsilir Rüfan Abbasov. Və out, ilk outu qonaq Sumqayıt futbolçuları yerinə yetirəcəklər. Cərmə zərbəsi yerinə yetiriləcək İsmət Aliyev. Bir nəfərin var, canlı səhv var. Cavid Tağayev Aliyevin ötürməsi təhlükəli vəziyyət yarana bilərdi. Elvin Məmmədov. Yəsən Qəbələdə əvəzləmə ediləcək. Hələ ki, bu hücumu izləyək. Ozoviç, onun ötürməsi. Monroz topladı. Monroz rəqibi keçir. Bir qədər artıq onun qarşısı kəsilib. Monroz topladı. Monroz iki rəqibi yaxşı keçir. Zərbəsini endirir, amma son anda topun qarşısı kəsildi. Bəxtiyar Həsən Əlizadə qapıya yenə zərbənin qarşısını alır. Monrozdan gözəl hərəkətlər, amma top qapıya getmir. Daha bir ötürmə Fərhad Vəliyev topu tutur. İlqar Diyəsli oyunu davam etdirə bilməyəcək. Əvəzləmə arasında Teylur Mütəllim ol meydana çıxacaq. 88 nömrəli oyunçu. Arasında Xəyal Nəcəfov 97 nömrəli oyunçu ötürmə. Top uzaqlaşdırır. Yenə Rəşad. Xəyal. Daha bir ötürmə. Təhlükəli ola bilər. Geri qayıdan topsun. Qayıtlı boşa. Zərbə indirilir və Beza Tosni. Yenə komandasını qoldan xilas edir. Rahil Məlikov. Amil Yulanov, Cavid. Cavid irəliyir, Amilə yaxşı ötürmə var və Amilin zərbəsinin qarşısını yenə Beza Tosun aldı. Stankovic mərkəz xətti keçir Qəbələ futbolçuları. Ürfan Abbasov sol canlı Ürfan topladı. Ürfan ötürməsi cərmə meydançasına, bir boşluq var idi burada. Sumqayıt futbolçuları da bir anlıq diqqətsizlik etdilər. İsmət Aliyev, Ürfan boşu idi. Ürfanın ötürməsi, qapı qarşısına gələn top, başla zərbə, qeyri dəqiqdir. Verni Dub. İsmət Aliyev, Elvin Məmmədov, yenə qismət. Verni Dub boşdu, onu oynamaq olar, belə dedir. Verni Dubun ötürməsi, hücuma davam edir Qəbələ, zərbə qeyri dəqiqdir, amma yox, yol üstü Sumqayıt futbolçusuna toxunuş var və küncdən zərbə olacaq. Yeri gəlmişəm, Peşəkar Futbol Liqasının idman jurnalistlərinin bölgələrə səfəri məhz bu oyunla start verilib və bir qrup jurnalist hazırda Qəbələ şəhər stadionunda Qəbələ Sumqayıt maçını izləyir. Bu arada Qəbələnin növbəti hücumu Ürfan. Onun ötürməsi cərmə meydançasına. Topu istəyir ki, uzaqlaşdıra bilmirlər Sumqayıt futbolçuları. Baqali Dabonun zərbəsi. Saxlamadan topa birbaşa zərbə indirdi Dabo. Amma hələ ki, nişangahı belə düzgün qurmayıblar Qəbələ futbolçuları. Qəbələnin hücumu davam edəcək. Elvin. Dabo. Dabo topu hələ gözündə saxlayır, irəliyir. Dabo topu itirdi. Amma geri qayıdan top yenə Qəbələnindir. Yenə Elvin. Bu dəfə hansı variyyət üsulu verəcək Qəbələ komandası? Elvin irəliyir, Elvin ötürməsi üçün aha Ürfan Abbasov. Oyundan kənar vəziyyət yoxdur. Ürfan ötürmə edə biləcəyəm, ötürmə edir. Təhlükəli vəziyyət! Teylur Mütəllimov hesab açır. 1-0 Qəbələ. Sumqayıtla görüşlə hesabı açır. Qəbələnin ilk real gol vəziyyəti və bu vəziyyətdən də istifadə etdi Qəbələ komandası. Teylur Mütəllimov uzaq küncə, uzaq direyə ünvanlanmış bu ötürməni baş zərbəsi ilə tamamladı. Dabo. Dabo nə edəcək? Geri götürür. Qapçıya Beza Tosun topu ilə göndərir və Əliyar Ağayevin birinci hissəni başa çatdığını bildirən hissəslənir. Komandalar fasiləyə. Qəbələnin 1-0 hesablı üstünlüyü ilə yollanır hörmət tamaşaçılar. Yeganə qola maçın 40-cı dəqiqəsində Teylur Mütəllimov imza atıb. İkinci hissədə top meydanı mərkəzindən oyunçu Sumqayıt futbolçuları daxil edəcəklər. Əvəzləmələr yoxdur. Komandalar heç birində hələ ki əvəzləmə edilməyib. Yəni, fasilədən söhbək edir. Birinci hissədəki əvəzləmə barədə sizə məlumat verdim. Teylur
Taylor Mütellimov. Ruslan Qurbanov. Monroz. Ozobic. Onu yıxırlar. Ve kayda pozulur. Kaydanı pozan futbolçu ise Xeyal Nəcəfovdur. Hakim şifahi xəbərdarlıqla kifayətlənir. Xəyalı yanına çağırır Elyar Ağayev. Yenə Elvin. Elvin topu itirdi. Rəşad Eyivov topu ondan alır və indi Sumqayətin sürətli hücumu. Elvin Məmədov özünü çatdırır. Sarı vərəq alacaq. Qaydanı pozdu. Cərmə zərbəsi yerinə yetirilir. Ünfan qarşıladı və indi əlk hücumçun imkan var. Burada da sarı vərəqə olmalıdır mı? Zənnimcə olmalıdır. Dirsəklə zərbə var idi burada. Ozobiçin üzünə. Kamal Mirzəyevdən. Son günlər sosial şəbəkələrə belə bir cümlə daha çox gündəmdədir. Diqqətli olaq, hörmətli olaq. Futbolçular bir-birlərinə hörmət etmək. Yaxşı olardı bir-birlərinə. Qəbələnin hücumu, qapıya zərbə, top qapının yanından keçir. Yenə Tellur. Az qala ikinci qolu vuracaqdı Tellur, alınmadı. Çox təhlükəli bir hücum oldu Qəbələ komandasından. Yəni hakimin də ikinci isə əlavə edəcəyi. 3 də ola bilər, 2 də ola bilər, 4 də ola bilər dəqiqələr nəzərə alsaq. Yəni ən azı, çünki bundan sonra bir yarım saat var. Başa çatmasına. Tellur Mütəllimov sağ cinahla irəliyir. Qəbələnin hücumu. Tellurun ötürməsi cərmə meydançasını. Ay, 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 az qalmışdı. Top qapıdan keçsin. Gibson'un təkrarını izləyin bir daha. Çata bilməyəcəkdi Fərhad, əgər top çərçivə getsəkdi. Görək, Sumqayıtın bu hücumu nə eləcəlinəcək? Bezatosnu irəli çıxır. Vaxtında irəli çıxdı Bezatosnu, Amil Yunanovan topa yiyələməsinə imkan vermədi, təhlükəni soğuşdurdu. Tellur, irəli uzun ötürmə, Monroz istiqamətinə, Monroz topu qəbul edir. Kömək lazımdır ona, Monroz cərmə meydançasında hələ ki topladı. Monroz, Davo boş idi, Davo zərbəsi, Tural Axundova top dəyib geri qayıtdı. Artıq oyunun sonlarına yaxınlaşırıq. Hesab 1-0-dı 40-cı dəqiqədə Tellur Mütəllimovun vurduğu qol. Hələ ki, oyunda yeganədir Asif Məmmədov topu meydanda saxlayır. Qəbələnin hücumu Ozobic. Ozobic. Davam deyir hakim. Cərmə meydançasına daxil olmaq üzrə ikən. Topu itirdi. Yerlə ötürmə. Bir qədər geriyə. Qapıya zərbə olacaqmı? Oldu. Geri qayıdır. Daha bir zərbə. Top qapıdan aralı keçər. 17 numaralı oyuncu Fərid Kərimzadə qalan dəqiqələr ərzində yəni artıq oyunun da gəlmişdir. Zərbə təhlükəli idi. Top meydandan çıxır və bu da son. Bu da son Əliyar Ağayevin final hissəsinə hörmət tamaşaçılar. Bu isə o deməkdir ki, Qəbələ Sumqayıt görüşü meydan sahibi Qəbələnin 1-0 hesablı üstünlüyü ilə yekunlaşır qələbəsi ilə. Maçın 40-cı dəqiqəsində Tellur Mütəllimovun vurduğu yeganə qol bu oyunda həll edici olur və Qəbələ aktivinə 3 xalı yazır. Birinci turda Inter 2-1, ikinci turda Sumqayıtı 1-0 hesablı qələbə və turni cədvəlində indi 3 hakimiyyətlik dörmə tamaşaçılar Qarabağ Zirə və Qəbələnin 6 xalı var. Sumqayıt 3 xalla qaldı və təbii ki, bundan sonra diqqətlə edirik. Az öncə də qeyd etdiyim kimi, məhz 3-cü turun görüşlərinə yönələcək. Avqustun 25-26-da oynanacaq həmin görüşlər CBC Spor kanalı vasitəsilə canlı yayınlanacaq. Qolun təkrarını bir daha izlədik və bu oyunla reportajımı yekunlaşdıraq. Reportajın ərsəyə gəlməsində əmək olan bütün əmkarlarıma dərin təşəkkürümü bildirirəm. Bu oyunda sizinlə söhbət, mən Pərviz Musayev idim. Gələn reportajlarda görüşənə dək salamat qalın.